Mingəçevirdə evə basqın etdilər. 68 yaşlı kişi və onun həyat yoldaşı 60 yaşlı qadın xəsarət aldı. Gecə saatlarında mənzilə daxil olan şəxs və ya şəxslər ər və arvada xəsarət yetiriblər. Hadisə Mingəçevir şəhərində Puşkin küçəsində qeydə alınıb. Evə daxil olan şəxs və ya şəxslər şəhər sakinləri Məhəmməd Allahverdiyev və onun həyat yoldaşı Rəna Allahverdiyevaya dəmir alətlərlə xəsarət yetiriblər. Müxtəlif dərəcəli xəsarət alan yaşlı kişi və qadın Mingəçevir şəhər xəstəxanasına çatdırılıb. Zərər çəkənlərə tibbi yardım göstərilib. Təpə nahiyəsini çapılmış yarası və göz ətrafı nematoması diaqnozu ilə Mingəçevir şəhər mərkəzi xəstəxanasına müraciət etmiş. İlkin tibbi yardım göstərildikdən sonra xəsarət alanların ümumi vəziyyəti qənaətbəxş hesab olunduğu üçün ambulator müalicəyə yazılıb. Hadisənin baş vermə səbəbləri araşdırılır.